Dahiler hakkında bilmədiklərimiz. Dahilikləri ilə dünyada məşhurlaşan insanlar elm, mədəniyyət, tibb və bir çox digər sahələrin inkişaf etməsində böyük rol oynayıblar. Lakin dahilikləri onlara asan başa gəlməyib. Belə ki, adını bəşəriyyət tarixinə qızıl hərflərlə yazmış, daxi şəxsiyyətlərin bir çoxu müxtəlif xəstəliklərdən əziyyət çəkib. Həmin məşhurların bir neçəsini sizə təqdim edirik. Ludwig van Beethoven 1770-ci ildə Almanya'da doğulub. Dünyanın məşhur bəstəkarı olan bu şəxs 1801-ci ildən sonra eşitmə problemləri yaşamağa başlayıb. 1817-ci ildə tamamilə eşitmə qabiliyyətini itirib. Lakin səhhətindəki bu problem onun musiqi duyumuna heç bir şəkildə təsir etməyib. Beethoven ən məşhur əsəri olan 9-cu simfoniyanı da məhz bu dövrdə yazıb. Hollandiyalı rəssam Vincent Willem van Gogh ağır xəstəliklər yaşayıb. Belə ki, o şizofreniya, katarakt, Meniere sindromu, ciddi baş dönməsi, qulaq cingiltiləri, eşitmə qabiliyyətinin itməsi, bu xəstəliyin müalicəsi hələ də tapılmayıb, epilepsiya, miqren xəstəliklərindən əziyyət çəkib. Rəsm əsərlərində daha çox sarı rəngdən istifadə etməsində katarakt xəstəliyinin təsiri olduğu bildirilir. Rəssamın qulaq cingiltilərinə dözməyərək qulaqlarını kəsdiyi iddia edilir. Elektrik lampasını ixtira edən Thomas Edison eşitmə qabiliyyətini itirənlər arasındadır. Qramofon və film göstərən cihazın müəllifi olan Edisonun bundan başqa minə yaxın ixtiraları mövcuddur. Yəhudi əsilli alman fizik Albert Einstein bir neçə xəstəlikdən əziyyət çəkib. Belə ki, onda disleksiya, dinləmə, danışma, oxuma, yazma, fikir yürütmə və bir çox bacarıqları öyrənə bilmək sindromu, Asperger sindromu, qarşısındakını insanın qışqırma, ağlama səbəbini başa düşməmək özünü göstərib. Qeyd edək ki, Asperger sindromu olan insanların qeyri-adi zəkaya sahib olduqları bildirilir. Yerin cazibə qüvvəsini kəşf edən ingilis fiziki, riyaziyyatçısı, astronom Isaac Newton şizofreniya, kəkələmə, Asperger sindromu və epilepsiyadan əziyyət çəkib.